Əlilliyə görə pensiyaya çıxmaq üçün sığorta stajı yalnız həmin şəxsin əmək qabiliyyəti dövrü üçün tələb olunur. Əlil olduqdan sonrakı dövr üçün belə bir tələb yoxdur. Bunu Milli Məclisin ötən gün keçirilən plenar iclasında çıxışı zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Vətəndaş heç vaxt işləməyib, sonradan əlil olursa, əlbəttə sosial sığorta ödəmədiyinə görə pensiya sisteminə girə bilməyəcək. O, müavinət sisteminə girəcək. Amma əgər vətəndaş işləyib, sonradan əlil qazanıbsa, əmək qabiliyyətli hər ilinə görə cəmi 4 ay sığorta stajı tələb olunur. Düşünürük ki, bu kifayət qədər böyük güzəşli yanaşmadır, deyə nazir bildirib.